Azerbaycan Teknik Üniversitesi'nin profesörü, Teknika İlimleri Doktoru, Prezident Təqaüdçüsü, Radyoteknika Kafedrası'nın məsləhətçisi, Profesörü Ulduz Çəngərli 97 yaşında vəfat edib. Biqaz xəbər verir ki, Ulduz Çəngərli 1961-2005-ci illərdə Radyoteknika Kafedrası'nın müdürü vəzifəsində çalışıb. O, 218 elmi məqalənin, 12 müəlliflik şəhadətnaməsinin, 14 dərslik və dərs vəsaitinin, 8 metodiki göstərişin müəllifi olub. Allah rəhmət eləsin.